Ha. Zeynep, Zeynep Çosu, Lama, Sami, Adem, Danışan Adem'in atasıdır. Ve Danışan Adem'dir, Samir'dir, Raman'dır. Bizim məqsədimiz bir araya gələrək səhər-səhər sabala kimsəsiz uşaqlar evinə getmək yayıncılarla Bərdəyə də gəlindi. Gəl bir dənə belə çəkim də sizə ola. Yayındayım. Ne olar? Samir, Adem, Sadık kişi atası, Leman, Zeynep ve mən. İndi buradayım. Layığın olsun. Bir akşamımız xeyir demə. Ve Leman gəlməkdə Adem kişi sevilir. Çok sevilir. Maskamı da getirdim. Ne olur? Ne olur? Samir. Ya. Salam, salam. Sağ. Allah eləməsin. Maşın bunun üçün. Yaxşı elədi. Yaxşı elədi.